Salam hörmətli izləyicilər. Bu gün mən sizinlə Azərbaycan dilinin birinci hissə test toplusundan cümlənin ikinci dərəcəli üzvləri bölməsindən zərflik, məna növləri və ifadə vasitələri mövzusuna baxacam. Elə isə 1-ci sualda başlayaq. Birincidə zərfliyi işlənməmişdi. "Mahmud axşam kəşfiyyata getdi." Burada "axşam" sözü ə, olacaq zaman zərfliyi, ona görə A variantı getdi. Onlara təşəkkür etdim. Burda zəiflik yoxdur. Gəlin deyə, variantlara da baxaq. Alovun qarşısını güclə aldılar. Güclə burda zəiflikdir. Biz bu halisiyə təəssüflə baxırdıq. Təəssüflə burda zəiflikdir. Nigar həmişə belə geyinir. Burda da həmişə zəiflikdir. B variantında isə zəiflik yoxdur. 2-ci suala baxaq. Yerə də deyir, birində zəiflik işlənməyib. Burda Dünən həmin oğlan yenə bağda nərdə oynuyurdu. Dünən zərflik idi. Axşam gün Vatanla biz şəhərə çatdıq. Axşam zərflik idi. Nümayəndələr Təbriz mehmanxanasında yerləşdilər. Burada da Təbriz mehmanxanasında zərflik idi. Biri qartal xeyli yüksəkdə dövrə vururdu, harda dövrə vururdu, xeyli yüksəkdə dövrə vururdu. Bu da zərflik. Abdullah fərasətli və zərif bir oğlan idi. Burada bu sözlər ismi izah elədiklərinə görə sifət o. Sifətlər izəflik deyillər, cavab E variantı. Zərfli cümlə nə hansı üzv izah edir? Zərfli cümlədə xəbəri izah edir. Xəbəri, yəni hərəkəti müxtəlif cəhtdən izah edən cümlə üzvünə zərfli deyilir. Cavab E variantıdır. A yüngüləşmə, ürəyini boşaltmaq üçün dərdin danışdı. Cümlədə zərfliin hansı məna növü işlənmişdir? Burada e, deməli baxın, nə üçün danışdı? Yüngülləşmək, ürəyini boşaltmaq üçün. Məqsədi bu idi. Düzdür? Deməli məqsəd zərfliyidir. Məşənin üstünə iləbəz suç silənmişdi cümləsində yer zərfinin nə ifadə olmuşdur? Hara çilənmişdi? Məşənin üstünə. Məşənin üstü üçüncü növ təyini söz birləşməsidir. Üçüncü növ təyini söz birləşməsi də ismin birləşməsi hesab olunur. Cavab C variant. Yayda buraya ölkənin hər yerindən dincəlmək üçün çoxlu turist gəlir. Cümləsinin tərkibində zəfliyin hansı məna növləri var? Yayda gəlir. Zaman zəfliyi. Buraya buraya burada olacaq. Deməli, yer zərfliyi ölkənin hər yerindən dincəlmək üçün. Nə məqsətlə gəlirlər? Dincəlmək məqsədi ilə, dincəlmək üçün gəlirlər. Bu da olacaq məqsəd. Deməli, zaman, yer və məqsəd. Cavab D variant. 4 aydan bəri oğlunu görməyən ana ondan məktəb aldığı üçün sevinirdi cümləsində zərfliyin hansı mənanı vəstəmişdir? Yenə də 4 aydan bəri zaman, Onun məktub aldığı üçün nə üçün sevinirdi? Ona görə ki, ondan məktub almışdı. Baxın, sadələşdirəndə necə çıxırsa, məntiqlə tapa bilərsiniz ki, bu zərfli, yəni səbəb zərfidir, yoxsa məqsəd? Baxın, niyə sevinirdi? Çünki ondan məktub almışdı. Deməli, səbəbdir. Səbəbini verib. Ona görə səbəb işlənib. E, bir də deməli, 4 aydan da aha, yox, burada 4 aydan bəri oğlunu görməyən ana hamsa bir yerdə, burada 4 aydan bəri oğlunu görməyən e, bu bizdə gələcək. Deməli, təyin ona görə içində gedir də. Hə? Və cavab ona görə olacaq səbəb. Məktub aldığı üçün sevinirdi. A variantı. 50 kişi ağır çəkmələrini sürüyə-sürüyə qapıya çatdı. Cümləsində tər zərfi ilə ifadə olunub. Burada tər zərfi çəkmələrin, ağır çəkmələrin sürüyə-sürüyə. Aha, baxın. 50 kişi ağır çəkmələrini sürüyə-sürüyə. Nədir bu? Feli bağlamadır, sürüyə-sürüyə. Süryə-süryə A A A da dostu. Şəkilçilə düzəlib, feili bağlamadır B. Amma feili bağlama tərkibidir üz istir. Çünki baxın, əvvəlkiləri də götürürük. Ağır çəkmələrini süryə-süryə. Cavab E variantı. Aşağıdakilərdən biri cümlə özü kimi yalnız zərfli olur. Yalnız zərfli feili bağlama tərkibi olur. Birində zaman zərfliyi yoxdur. Bülbül bax buxaq, lalə yana, ay qabaq. Şahmar zülfü pərişanlar dolanır. Deməli zaman zərfliyi deyil. Mənə bir sevgili qonaq gələcək, gələcək bilmirəm, haçan gələcək. Xoş sağatda xoş gəlibdi cahanı. Get, xoş gəldin, səfa gəldin. Gələcəksən haçan durla, çərşənbə gündə çeşmə başında gözün bir ala göz xanıma düşdü. Aha, baxın burada, e, burada çərşənbə günündə zaman zərfli idi. E, gələcəksən haçan Haçan burada əvəzlik ilə ifadə olunub, sual əvəzliyi və zərfli idi. O da zaman zərfli idi. Xoş saatda burada zərfli idi. Haçan yenə də haçan olmalı idi bu? Haçan da bu da yenə zərfli idi, zaman zərfliyi. Cavab A variantı da çünki bu da zaman zərfliyi yoxdur. Aha, baxaq 11-ci suala. Hansı cümlədə məqsəd zərfliyi vardır? Baxın, düşmən qorxaraq geri çəkildi. Düşmən nəyə görə geri çəkildi? Qorxduğu üçün. Düzdür? Qorxduğu üçün. Ona görə bu səbəb zərfliyidir. Ana 5 aldığı üçün çox sevinirdi. Nəyə görə çox sevinirdi? 5 aldığına görə. Bu da səbəbdir. Uşaq tərifləndiyi üçün həvəsə gəlmişdi. Uşaq nəyə görə həvəsə gəlmişdi? Ona görə ki, təriflənmişdi. Bu da səbəbdir. O, uşağa dərman almaq üçün şəhərə getdi. O, şəhərə nəyə görə getdi? Dərman almağa görə. Məqsədi nə idi? Dərman almaq. Deməli, cavab D variantda. Yeyəyə baxaq. İstənilən qonaqların Hams istidən qonaqların hamısı tərəmişdi. Nəyə görə tərəmişdilər? Çünki isti idi. Deməli bu da səbəb oldu. Səbəb zərfliyi hansı cümlədədir? Uşaq xəstələndiyi üçün dərsə gəlməmişdi. Niyə dərsə gəlməmişdi? Çünki xəstələnmişdi. Eləcə cavab A variantıdır. Azərbaycan xalqı öz müstəqilliyi uğrunda mübarizəyə qalxdı cümləsində zəfliyin mənaca hansı növ işlənib? Alha da mənim Azərbaycan xalqı nə uğrunda mübarizəyə qalxıb? Öz müstəqilliyi uğrunda. Burda zərfliyimiz öz müstəqilliyi uğrundadır. Deməli məqsəd Azərbaycanın müstəqil olması idi da, ona çalışırdılar. Deməli məqsəd zərfli idi. Azərbaycanın müstəqilliyi uğrunda. Nə uğrunda? Müstəqilliyi uğrunda. Cavab C variantı. Yoxsunda oğlunu görən ana ondan bir xəbər tutmaq üçün hərbi komsarlığa getdi cümləsində zərfli hansı növlər işlənmişdi? Deməli burda yoxsunda oğlunu görən ana ondan bir xəbər tutmaq üçün nə üçün gedib hərbi komisarlığa ondan bir xəbər tutmaq üçün məqsədi nə idi ondan bir xəbər tutmaq deməli məqsəd hara gedib hərbi komisarlığa məqsəd və yer də variantdır zaman zərfli feli bağlama tərkibi ilə ifadə olunmuş cümləni müəyyən edin aha cəmil əlini irəli uzadaraq borunu qıfla keçirdi burada zaman zərfli ümeyətlə yoxdur hava işıqlaşdıqca qırdman qalasının möhtəşəm bürcləri daha aydın görünürdü Burda da zaman zərfliyi. Baxın indi digərlərinə baxaq. Qabaqlar biz onunla təziz rastlaşardıq. Burda qabaqlar zaman zərfliyi idi, amma fel bağlam tərkibindən istifadə olunmub. Çox bilib azlanışmaq ağlin üstünlüyü idi. Aha, baxın, burda məsdlərdir, hamısı bir yerdə, düzdür? Və ümumiyyətlə bu da zaman zərfliyi yoxdur. Zaman zərfliyi çünki bunlar hamısı bir yerdə gəlir. O güclə dirsəklənərək ətrafa boyulandı. Ə, də deməli o ətrafa boylandı. Burda da ə, yenə də zaman zərfliyi yoxdur, çünki güzlədirsə eylənərək bizdə tərz hərəkət zərfliyidir. Amma B variantında hava işıqlaşdıqca ə, zaman zərfliyidir. Eyni zamanda feli bağlama tərkibindən faydalanıb. Baxın, işıqlaşdıqca təkçi olsaydı feli bağlama olardı. Hava ilə bir yerdə olduğu üçün feli bağlama tərkibi oldu. Sonra bu da oldu B. Şağın üzünə ağ olduğum üçün məni buraya göndəriblər. Zəfliyin hansı məna növləri? Deməli, nə üçün göndəriblər? Çünki şağın üzünə ağ olmuşdum, səbəb. Hara göndəriblər? Buraya göndəriblər, oldu, deməli yer. Səbəb və yer, A variant. Yerbəlləməkdən əllərim çıqabarı olmuşdur. Nəyə görə qabar olmuşdur? Yerbəlləyə deyə görə, düzdürmü? Deməli, zəfliyin məna növlərini istəyir. Deməli, bu olacaq səbəb. Sonra deyir ifadə vasitəsini yer beliləməkdən. Baxın. Deməli, yer beliləmək nədir? Məsdər tərkibi. Cavab olacaq səbəb zərfliyi məsdər tərkibi A variant. Sonra 18-ci suala baxaq. Hansı cümlədə tərz zərfiyi var? Əvvəlcə bu çəkilləri evimizdə divardan asırdım. Moğan düzündəki kiçik bir kəndə çatdıq. Va əsəbilərin sakitləşdirmək üçün gəzindi. Deməli, qərar qaraxda üç gənc əskər xidmət edirdi. Pis günlər bir gecəni yoxsa kim onu doldurdu. Aha. Baxın, B-də ümumiyyətlə zərfli yoxdur. Əvvəlcə bu şəkilləri evimizdə divardan asırdım. Burda bu zaman zərfli idi. Os hesabların şəkiləşməsi üçün, gəzində, nəm üçün gəzində hesabların şəkiləşdirmək üçün burada bu məqsəd zərfli idi. Qərarqahta Burada da yer zərfliyi pis günlər bölgədən yoxsa kim unuduldu? Necə unuduldu? Bir gecənin yoxsa kimi? Hansı yerdə gedir? Tərz hərəkət zərfliyidir. Sonra o ağır çəkmələri asfaltın üstündə taqıldadaraq yer-yerdə. Səfliyi nə ifadə olunub? O ağır çəkmələri asfaltın üstünə taqıldadaraq. Deməli, ağır çəkmələrini asfaltın üstündə taqıldadaraq fel bağlama tərkibi B variantı. Ana qızının dağılıq saçlarını oxuya-oxuya təskinlik verməyə başladı. Cümləsində zərfliyin ilə ifadə olunmuşdur. Deməli, dağınıq saçlarına oxşuya-oxşuya. Dağınıq saçlarına oxşuya-oxşuya olacaq fel-bağlama tərkibi C variantı. Sona xəstələndiyi üçün yığıntıya gedə bilmədi. Nə üçün gedə bilmədi? Çünki xəstələnmişdi. Səbəb zərfliyi. E, hara gedə bilmədi yığıncağa yer zərfi səbəb və yer isə variantı hansı cümlədə fel birləşmə məqsəd zərfiikmişdən müstədir mən bura sizi görməyə gəlmişəm nə məqsədlə gəlmişəm sizi görmək üçün a variantı o günahlarının bağışlanması üçün çox çalışdı e, deməli nə üçün çox çalışdı günahlarının bağışlanması üçün məqsədi nə idi günahlarının bağışlanması məqsəd çox çalışdı nə qədər çalışdı bu da miqdar məqsəd və miqdar yəni kəmiyyət miqdar zərfini başqa cür kəmiyyət zərfli də deyirlər. Cavab də variantda. Çox oxuyan yox, çox gəzən çox bilər cümləsində zərfin hansı? Mən ona növləşənib. Burda da çox oxuyan, çox burada kəmiyyət zərfliyidir. Çox gəzən çox bilər. A D variantı. Nümunələrdən birində fəil bağlama tərkibli səbəb zərfliyi vəsitesində işlənib. Maşın yol ayrzına çatanda birdən biri dayandı. Yol uzandıqca oğla ilə söhbətləşir, nəşirdi. Oxuyanda səsi hamını valeh edərdi. Uşaq qəfildən ayını görüb qoxdu. Baxın, nəyə görə qorxub? Çünki ayını görüb. Səbəb boydu. D variantı. Nümunələrdən birində fəil bağlama tərkibi səbəb zərfliyi vəsitesində işlənib. Böyüyə qulaq asanda işlə yaxşı gedir. Maşın sola bur burulanda sürücü sürəti artırdı. Ana balaların Uşaqlarına baxarkən sevindim. İnsan yaşad olduqca daha da müdirəkləşməlidir. Birdən dəhşətli yıldırım şaqqaldığını eşitib qorxdum. Nəyə görə qorxdum? Çünki dəhşətli yıldırım şaqqaldığını eşitdim. Cavab B variantı. Sonra 27-ci suala baxaq. Söz birləşməsi ilə ifadə olunan zərfliyi hansı cümlədədir? Baxın. Sevdon yalan danışdığı başa düşdüyü üçün pərt olmuşdu. Nəyə görə? Pərt olmuşdu çünki onun yalan danışdığını başa düşmüşdü. Burda ilə A variantı olacaq. Digərlərinə baxaq. Maşınlar kəndə tərəf hərəkət edirdi. Nəcəfin göz, burada ümiyyətlə baxın, var zəfəri. Kəndə tərəf, amma ə, gördüyünüz kimi söhbəşməsinin ifadə olunmayıb. Nəcəfin gözləri qeyri-ixtiyari örtülməyə başladı. Burada da o haçandan haçana diləndi. Burada da sadəcə zəfərdən ifadə olunub. Ə, mən səhər kimi orada olmalıyam, orada olmalıyam. Burada da söhbəşməsin ifadə olunmayıb. Cavab A variantı. Biz heçnəyə fikir vermədən irəliyirdi cümləsində zəflik ilə ifadə olunub. Heçnəyə fikir vermədən. Feli bağlama tərkibi ilə. Madam şəkilsi ilə düzəlib A variantı. Cümlənin birində iki zəflik var. O fikrini hər kəsə açıq bildirir. Deməli, burada sadəcə birdir, açıq bildirir. Bayrağı yuxarıya qaldırdılar. Burada da sadəcə bir dənədir də yuxarıya. Bel hadisələr kənddə tez-tez baş verir kənddə və tez-tez, görsə 2 dənə. Tez-tez və kənddə. Cavab düzə verəm. Cümlələrin birində iki zərflik vardır. Ora gələn uşaqlar səni gözləyirlər. Uşaqları aşağıya düşürdülər bir dənədir. Adil dayanmadan üzürdü bir dənədir. Məktəbdə o sözləri həmişə eşidirdik. Baxın, məktəbdə eşidirdik, həmişə eşidirdik. Məktəbdə yer, həmişə zaman. D variantı. Hansı cümlədə məqsəd səfri yönlü yaldı olan sözlə ifadə olunub? Səhər tezlən uşaqlar yarışmaya bura gələcəklər. Qoca təmiz hava almaq üçün həyətə çıxdı. Vasif bu gün səhər kəndə getdi. 2 gündür ki, həsrədə gəlmirdi. Oxumağa xarici gedənlər təhsillərini uğurla başa vurdular. Baxın, məqsəd səfri yönlü yaldı olan sözlə. Yönlü yaldı olan məsəllərlə ifadə olunmuşdur oxumağa. Cavab E variantı olacaq. Sonra 35-ci sualda məqsəd zərfli yönlü halda olan sözlənd ifadə olmuşdu. Baxın Y-yə bax. Elə elə el, el, birbaşa mən oxumağa Gəncə şəhərinə gedəcəyəm. Nəyə gedəcəm? Oxumağa. Yəni oxumaq məqsədinə cavab olacaq Y variantı burada da. Məstərə yönlü hal şəkilçisi qoşulub. Əsas tərəf feli bağlama ilə ifadə olmuş fel birləşmələri hansı cümlə üzvü vəsitəsində çıxış edə bilər? Əsas tərəfi feli bağlama. Baxın, məsəl üçün deyək ki Ə, gəldikcə əsas tərəfi deyir. Aha, asıl tərəf əsas tərəf, ikinci tərəf də əsas tərəf, düzdür? İndi baxın, tutaq ki məktəbə gəldikcə tutaq ki, necə olacaq? Zaman zəfliyi kimi də çıxana bilər. Sonra sonra ağlamaqdan qıpqırmızı olmuşdur. Olacaq ə, deməli səbəb zəfliyi. Sonra nə kimi çıxana bilər? Deməli, məsələn deyirəm ki, dayanmadan işləyirdi. Burda da olacaq tərz hərəkət zərfliyi. Yəni ki, bunların hamısının olduğu, biz görürük ki, tərz hərəkət zaman səbəb, cəb C variant. Səbəb, səbəb, səbəb zərfliyin ismini birləşmə ilə ifadə olduğu cümləni müəyyənləşdirin. İsmi birləşmə ilə. Qocan əvələrinin gəlməyin çoxdan gözləyirdi. Xeyli xəstə yatdığından addımlarını ata bilmirdi. Aha, baxın, isvi birləşmə ilə deyir amma. Burda nə üçün? Yatdığı üçün. Səbəb zərfliyi idi, amma ismə birləşmənin ifadə olunmub yatdığ üçün. A, yox. Baxın, yatdığından bu burda elə bir çıxışlıq hal şəklisidir. Yatdığından e, dı elə bir ki burda fəlsəfət e, fəlsəfətdir, amma ikinci tərəfdə, əsas tərəfdə işlənib. Onlar da ismi birləşmə sayılırlar. Ona görə burda da olacaq. E, birinci dial variantlara da baxaq. Baxın, İmran vaxtsız gəldiyini düşünüb bir az da sıxıldı. Vaxtsız gəldiyini düşünüb. Burada deyil, çünki bu fəeli bağlamada isim birləşmə deyil. Keçişçilər şahın gəldiyini görüb özlərini yığışdırdılar. Şahın gəldiyini görüb yenə də fəeli bağlamada. Qonşunun səhlənkarlığından mənzil indi suyun altında qalmışdı. Qonşunun səhlənkarlığından. Baxın, səhlənkarlığı. Burada, burada fel sifət idi. Ona görə biz bunu götürmədik. Mən e, səhv etdim. Deməli, ona görə cavab burada E variantı olacaq. Mənzil indi suyun altındaydı. Nəyə görə? Çünki qonşu zəhlənkarlığı eləmişdi. Sonra baxaq 35-ci suala. Deyir, e, zəfli feli bağlama feli bağlama tərkibi ilə ifadə olunmuşdur. Təmin hava sıxlanan zaman səyah xoruzunun adının tərkibini təklinə bağladı. Günəylərdə çiçəkləmiş alçaq ağaclar ağarırdı. Əbil qayınanası ilə arvadının söhbətinə eşləndə biləkəndi ayaq saxlayıb qulaq asdı. Baxın nə vaxt qayınanası ilə arvadının söhbətinə eşləndə. Hamısı bir yerdə feeli bağlama tərkibi sayılır. S variantı. Zaman zərfli işlənmiş cümləni müəyyən edin. Gəmir düz 3 saat sahildə dayandı. Gözəl bir gün başlanırdı. Gəzmiş həmcörləri qırdar xanda bulud gözyaşını yerə sıxanda. Burada deməli, saatlarla onu dinləyər yorulmazdı. Yazıq Arvad ayaq üstə duraraq gəlib-gedənləri qarşılayırdı. Baxın, A variantında düz 3 saat kəmiyyətdir. Burada ümumiyyətlə zərfli yoxdur. D variantında saatlarla, bu da kəmiyyətdir. Burada da ayaq üstə duraraq, bu da təz hərəkətdir. Amma gəzmişəm çölləri Qül Darıxanda, nə zaman? Qül Darıxanda. Bulud gözyaşını yerə sıxanda ona görə bu da, bu da olacaq zaman zəfli seç variantı Zaman zəflinin feili bağlama tərkibi ilə ifadə, ifadə olunduğu cümlə hansıdır? Zaman zəflinin feili bağlama. Deməli, vasitə bizə əhəmiyyət vermədən keçib getdi. Maşının kəndə girəndə rüstəm kişi küsülü addımlar kimi o küsül adamlar kimi oturmuşdu. E, zaman zəfli maşın kəndə girəndə feili bağlama tərkibi B variantı. Hansı cümlədə feili bağlam tərkibi səbəb zərfliyi vəsitesində işlənib? Bütün üzlər yığışmayınca biz müsahibəni başlaya bilməyəcəyik. Xəstənin vəziyyətinin yaxşılaşdığını görən qohumlar xeyli fərəhləndilər. Onların evin yanından keçəndə həzin musiqi səsi eşitdim. Qohumlar yaralının vəziyyətinin xeyli ağarlaşdığını görüb narahat oldular. Baxın, niyə narahat olurlar? Çünki yaralının vəziyyətinin xeyli ağarlaşdığını görürlər. Deməli, D variant. Səbəb zərfliyi, feli bağlama tərkibi, yenə də eyni. Deməli, canivari görəndə at qorxub qulaqlarını şəklədi. Bərk yorulduğu üçün yazını bitirmədən yatmaq istəyirdi. Nəyə görə? Bərk yorulduğuma görə. E variantı. Amma fəeli bağlama tərkibi deyir. Yox, bu deyil. Burada olacaq B variantı. Düşmən ordusu bizim artili ilə qövələrimizdən qorxub geri çəkildi. Nəyə görə? Çünki qorxdu. Olacaq, deməli B variantı. Sonra 40-cı sual. Fəeli məlumat tərkibinin səbəb zərfliyi vəsitəsində işləndiyi cümlə O dostunun sözünə incidiyinə görə otaqdan çıxmışdı. Nəyə görə? Çünki dostunun sözünə incinmişdi. Cavab B variantı. Cədvəli zəfliyin məna növlərinə və məntiqi ardıcıllıqla ardıcıllığa uyğun tamamlayın. Deməli, baxın, burada dövrə vurub dövrə vurub və qaçaraq. Bunlar nə zəfliyləridir? Qaçaraq, dövrə vurub necə? Tərz hərəkət zəfliyləridir. Deməli, bu olacaq tərzi hərəkət, düzdürmü? Bu tərəfdə isə heç nəyin üstündə sözündən incəyib. Tutaq ki, sözündən incəyib, küçüb getdi. Nəyə görə? Çünki sözündən incidi. Səbəb. Bu olacaq səbəb. Bu da səni görməyə el yolunda. Bura səni görməyə gəlmişəm, tutaq ki. Nəyə görə gəlmişəm? Nə məqsədlə gəlmişəm? Səni görməyə. Yəni bu da olacaq məqsəd. Deməli biz bir dənə tərz hərəkət, bir dənə səbəb, bir dənə də məqsəd zərfliyi tapmalıyıq. Baxın. Aha, biz birinci sırasını da düzməliyik də. Baxın, burada tərz hərəkət e, sonra məqsəd, sonra səbəb verib. Burada, burada Z e, deməli bu deyil, bu da deyil, zaman var. Deməcə cavab olacaq, baxın, C variantı. Çünki elə ancaq bunda elədi. Tərz hərəkət səbəb, məqsəd sə variantı. Kəmil səfliyanslı cümlələrdə işlənib, baxçıda istəməyəndən zövq alırdı, bir qədər səbirsizliyib bütün işləri görladı, amma sözü də dərəcədə sevinirdi. Dayanacaqda də avtobusa xeyli adam mindi. Bu məsələn sizə dəfələrlə xatırlatmışam. Dəfələrlə. Bu da 1.5-dir, sonsuz dərəcədə. Biri də 3-dür. Nə qədər sevinirdi. Ə, sonra bir qədər səbirsiz bütün işləri görladı. Sonra hə, sü, bu qədər. 35. Hansı cümlədə əsas tərəf feili bağlama ifadə edən feillə birləşmə zaman zərfliyi vəsifəsində işlənib? Əsas tərəfi feili bağlamaq ilə. Dostlar bu qərarı verəndə hağ məl çaldı? Deməli, dostlar bu qərarı verəndə nə vaxt biri budur? Oğlanlar onu məslədin unutdur, özləri istədiyi kimi yaşayırdılar. Burda e, yoxdur ümiyyətlə feili bağlama Qoca bu hadisəni danışdıqca gözləri qıylırdı. Danışdıqca bu da olacaq zaman. Nə vaxt? Onda şəhərə çatar çatmaz yoğustu həmsəgilə baş çəkməyə qərarına gəldilər. Nə vaxt? Şəhərə çatar çatmaz. Uşaqlar müəllim sözlərini tez-tez yadda salarlar. Burada tez-tez deyr zəflik. O da zaman deyil. Yəni ki, kəmiyyətdir. Ona görə də 1 2 3 4. Sonra zəf zəflər söz birləşməsinin ifadə olunduğu cümlələri müəyyən edin söz birləşməsindən ifadə olunmuş. Xankənddə Azərbaycan bayrağının dalğalanacağı gün uzaq deyil. Yayda onlar Abşeron bağlarında dincəklərdilər. Baxın Abşeron bağlarında. Burda Xankəndində idi yer zəfəri, amma bu sözlə ifadə olunmuş söz birləşməsinin yox. Abşeron bağlarında söz birləşməsidir. O evə qaydanda küçədə atasına qarşılaşdı. Deməli, burada da evə qaydanda bu da söz birləşməsidir ee sonra Azərbaycan torpağında çox qan içənlərin bədəni başsız qalmışdır. Burada da Azərbaycan torpağında. Ağdaşda Göyçaydan Ağevə yaxşı keçir. Ağdaş Ağdaş Göyçay bunlar e, sözdür, sözləşməsi deyil. O gülə-gülə qonaqlara yanaşdı. Bu da yenə də sözdür, sözləşməsi deyil. Yəni feili bağlamadır, amma bu məsələn feili bağlama tərkibidir. Ona görə götürürük. Sonra baxaq 45-ə. Hansı cümlədə tə, tərz hərəkət zəfli ilə ifadə olunmub? İki damcı gö yaş gözlərindən süzülərək yerə düşdü. Burada gözlərindən süzülərək. Görürsüz, tərz hərəkət zəfli ilə ifadə olmub. Feli bağlama n ifadə olunub? Biri birdir. Atam qardaşımı deyirlər, səbrindən qolasıdı. Səbrlər zərfdir. Onlar səs salmadan hərəkət edirlər. Səs salmadan feli bağlamada biri də 3'dür. Masun yüksə sürətlə hərəkət edirdi. Burda da sürətlə yenə zərfdir. Bu işləri cəld yerinə yetirməliyik. Cəld burda da zərfdir. 1 3. Hansı cümlələrdə tərz halikət zəfliyi zəfmlə ifadə olunmub? Aha, baxın. Deməli, o anasının üzünə baxaraq gülmsədi. Anasının üzünə baxaraq fel bağlama biri-birdi. An Ana onları çox mərhəbətliliklə qarşıladı, mərhəbətliliklə zərfdir. Fuqar danışa-danışa sınağın təmizləyirdi, danışa-danışa fel bağlamadır, biri də üstdür. Əsgər gölələri ehtiyatla sayırdı. Ehtiyatla burada olacaq zərf. İstə olduğundan işçilər yavaş-yavaş işləyirdilər. İ, e, burada da ist olduğundan isti olduğundan təzə hərəkət zəfliyi, təzə hərəkət zəfliyi deyil, bu ıı, səbəb zəfliyi idi. Ona görə bunda götürmürük 1 3. Hansı cümlələrdə söz birləşməsinin əsas tərəfi zəfliyi vəsifəsindədir? Yəqin ağılanar tezliklə geri qaydar. Burda ümumiyyətlə söz birləşməsi yoxdur. Kürəyinə zəylənə baxışları duyur, dar küçələr, dar küçələrə ayaqları dolaşırdı dar küçələrdə ayaqları dolaşırdı. Deməli, kürəyə zərlənən baxışlar. Sözbirləşməsinin əsas tərəfi zəiflik vəsifəsindədir. Baxın, dar küçələrdə küçələrdə burada zəiflikdir. Əsas tərəfdə ki. Sahildə bağçalar yaşılığa qərq olmuşdu. Sahildəki bağça bağlar. Burada da yoxdur. Yəni sözbirləşməsi sahiləki bağlar da o da zəiflik deyil. Əm sonra Tahil şəhəri Uçqar kəndindən gəlmişdir. Uçqar kənddən kənddən ikinci tərəfidir. Elə kənddən də zəhrli idi. Hardan gəlmişdir? 24. Yer zəhrli söz birləşməsi ilə ifadə olmuş cümlələr müəyyən edin. Daim İngilcə Əllovada yaşayır. Harda yaşayır? Cəllovada. Söz birləşməsi deyil, sözdür. Gündəlik məsəl müəllimdə qalmışdı, kimdə qalmışdı? Həsən müəllimdə qalmışdı. Əm sonra bağımız dəniz kənarında yerləşir. Harda yerləşür? Dəniz kənarında söz birləşməsidir. Kənd yerində yaşayan bunu bilməz. Kənd yerində yaşayan bunu bilməz. Burada kənd yerində yaşayan hamısı bir yerdə toplanır. Burada ümumiyyətlə zəfəri yoxdur. Təzə evlər Babayev prospektinə tikiləcək. Babayev prospektində söz birləşməsidir. Heç beş. Bu mövzunda bitirdik, əziz izləcilər. Gələn videolarda görsərək. Sağ olun.